Deməli, ilk sual 120 qram doymuş bir atomlu spirtin natrium ilə reaksiyasından 6,2 olsun 13,23 sayda hidrogen molekulu ayrılmışsa spirtin formulunu müəyyən eləyin. Doymuş bir atomlu spirtlərin ümumi formulu deməli bilirik ki CnH2n plus 2 O formuluna tabidir və doymuş bir atomlu spirtlərdən natrium atomu 1 molundan 0,5 mol hidrogen çıxara bilər. Reaksiya şəklində yazsaq bu, deməli belə olur. CnH2n plus 1 OH üstə gəlmək natrium alınır. CnH2n plus 1 O natrium və 0,5 mol H2. Əgər 0,5 moldursa, deməli burada olmalı idi 6,2 vurulsun 13,23-ün yarısı gedər. Yəni 3,1 vurmaq 13,23 sayda hidrogen molekulu. İndi əgər 1 mol molekul hidrogen molekulu ayrılıbsa, demək ki bizim bu kütləmiz 2 moldur. Yəni onda spirtin 1 molunun kütləsi 60 qramdır və 14n plus 18 bərabərdir 60, 14n bərabərdir 42, n bərabərdir 3. Deməli, cavabımız C bəndi. Daha sonra növbəti suala gəldik. Növbəti sualda hansı monomerin polimerləşməsindən izopren kauçuku alına bilər? Təbii ki, izopren kauçuku Y bəndində verilən maddənin polimerləşməsindən alınır. Hansı duzun parçalanması nəticəsində oksigen alınmır? Bütün nitratların, metal nitratlarının parçalanmasından oksigen ayrılar. Amma amonium nitratdan azot, bir oksid və su ayrılar. Hansı alkanın 4,4 qramının yanmasından 6,72 litr karbon qazı. 6,72-ni mən 22,4-ə bölsəm, olacaq 0,3. Deməli, alkanın 4,4 qramının yanmasından 0,3 mol karbon qazı alınıbsa, onda 14n plus 2-dən alınmalı idi m mol karbon qazı. Buradan deməli və buradan da n-i 3 tapırıq həll eləsək, deməli cavabımız B bəndi. Hansı liflərin alınmasında amin turşulardan istifadə olunur? Kapron, deməli NH2, CH2, 5COOH, enantda NH2, CH2, 6COOH. Deməli 1 və 4 cavab D bəndi. Növbəti sual S elementi və P elementləri. Kalium birinci qrup elementidir, S elementidir. Oksigen əlavə əsas yarım qrupdur, 6-cı qrupdur, P elementidir. Fosfor P elementidir, çünki qısa elektron formulu 2, 8, 5 şəklindədir. Artıq magnezium isə 12 desə əgər 2, 8, 2, yəni sonuncu energetik səviyyəsində 2 elektron, bu da 3s2 olduğuna görə 1, 4, deməli S elementi, 2, 3, P elementi. Növbəti sualımız deməli halogenlərlə bağlıdır. Halogenlərdə gördüyümüz kimi fluor, brom, xlordur. Hamısının kütlələri eyni mol götürülüb. Aydındır ki, eyni mol götürülübsə, kütlələrin qramları eynidirsə, ən çox mol miqdar fluordadır, sonra bromdadır, sonra da xlordadır. Halogenlə reaksiyaya sərf olunan kaliumun mol sayı təbii ki, ən çox kimin mol miqdarı çoxdursa, ondan olacaq. Yəni M1, daha sonra eyni kütləni düzəltmək üçün biz xlordan götürməliyik, N3 və ən az bromdan götürsək biz eyni kütlə molca, deməli ən az bromdan götürsək biz eyni kütləni düzəldərik. Deməli buna uyğun cavabımız da C bəndindədir. Növbəti sual bizdən tələb olunur ki,
hansı maddələrin qarşılıqlı təsirindən etil xlorid alınır? Formulu yazsaq, C2H5 xlor. Deməli, bizə etilin və hidrogen xlorid və ya etan və xlor lazımdır. Cavabımız B bəndi. Gümüşün qatı sulfat turşusu ilə reaksiyasından gümüş 1 sulfat, kükürt 4 oksid və su ayrılır. Hansı sxemlər uyğundur? Bəli, birinci sxem uyğundur. Kükürt müsbət 2-yə yox, müsbət 4-ə gəlir burada oksidləşmə dərəcəsi olaraq. Ona görə birinci və dördüncü variantlarımız. Kalsium oksidin neçə qramında 3,2 kalsium olar? Kalsium oksid belə yazılır, kalsiumu 56, üstə gəlmək 16. Burada elədir cavab 72. 72-nin içərisində 40 qramı, daha doğrusu üzr istəyirəm, 40 plus 16, burada elədir 56. 56-nın içərisində 40 qramı kalsiumdur. 3,2 olar x bərabərdir. 56 vurmaq 3,2 bölmək 40. Buradan ixtisar geçsək, burada qalar 0,8, burada 10. Deməli, cavabımız oldu Y bəndi. Növbəti suala gəldik. Fosfor 5 oksidin soyuq və qaynar su ilə, soyuq su ilə reaksiyasından metafosfat, qaynar su ilə reaksiyasından ortofosfat alınır. Hər iki reaksiya nəticəsində alınan turşunun 1 molu ilə 1 mol natrium OH. HbO3 bir əsaslı turşu olduğuna görə bizə normal, amma ortofosfat turşusu isə çox əsaslı turşu olduğuna görə 1 molu bizə dihidroduz verəcək. Deməli, normal və turş cavablarımız doğrudur. Azot və hidrogenin başlanğıc qatılıqları, azot və hidrogen arasında gedən reaksiyanı yazaq. Burada oldu 5, burada oldu 4 və 1 mol azot reaksiyaya girərsə, o zaman 3 mol hidrogen sərf olunar və 2 mol da amonyak alınır. Əlimizdə qalar 4 mol azot, 1 mol hidrogen, 2 mol bölünsün litrdə amonyak və deməli, reaksiya daxil olduqdan sonra bu maddələrin həmin anda qatılığı necə olar? 4 və 1 A bəndi. Gəldi növbəti sualımız. Hansı reaksiya nəticəsində alınan maddələrdən biri natrium hidroksid məhlulu ilə daxil olur? Natrium hidroksid nədir uşaqlar? Qələvidir. Qələvi ilə kim daxil olar? Turşu oksidi daxil olar. Qələvi ilə amfoter oksid, hidroksid daxil olar. Magnezium bizim üçün amfoter oksid verməyəcək. Dəmir 2 hidroksid də həmçinin. Burada kalium OH və H2 əmələ gəlir ki, heç biri qələvi ilə reaksiyaya girə bilməz. Amma sink hidroksidin parçalanmasından sink oksid və hidrogen ayrılar ki, bəli, sink oksid amfoter olduğuna görə reaksiyaya daxil ola bilər qələvi ilə. Gəldiyi növbəti sual, amonyak su kimyəvi rabitələrin yaranmasında iştirak edən hibrid orbitalların sayı. Amonyak NH3 yazılır, sp3 hibrid halındadır, 4 hibrid orbitaldan 3 rabitə yaratmada iştirak edir. Su H2O-dur, oksigen sp3 hibrid halındadır, 4 sp3 orbitaldan ikisi rabitə yaratmaqda iştirak edir. X plus Y cəmi təbii ki olacaq 5. Gəldiyi növbəti suala. Əziz abituriyentlər, kalium sulfatın suda məhlulunun elektrolizi zamanı. Kalium sulfat bildiyimiz kimi qələvi metalın oksigenli duzudur. Suda məhlulda elektroliz zamanı duz parçalanmayacaq. Burada hidrolizə su uğrayacaq. Kalium sulfatın kütləsi dəyişməyəcək. 30 mol qaz ayrılıb katodda, bu hidrogeni göstərir. Anodda onda bundan 2 dəfə az, yəni 15 mol qaz ayrılmış olacaq. Guruldayıcı qazın tərkibində bildiyimiz kimi 2 həcm hidrogen, yəni 2 mol hidrogen, 1 mol oksigen olur. 1 mol oksigenin kütləsi 32 qramdır, 2 mol hidrogenin kütləsi 4 qramdır. Deməli, B bərabərdir 2A-ya, 1 düzdür və C bərabərdir 8D-yə, 4
Düzdür. Və cavabımız B bəndi. Növbəti sual. Mis 2 oksidin mol miqdarı X-dir. Kükürt Wolfram 6 oksidin mol miqdarı Y-dir. Reaksiya tam daxil olduğu hidrogenin mol miqdarı N və 3N. Reaksiyaları yazaq. Mis 2 oksid. Üstə gəlmək hidrogen. Alındı mis plus su. Deməli, 1 molu 1 molla reaksiyaya girirsə, X molu da elə X mol hidrogenlə reaksiyaya girər. Gəldik Wolfram 6 oksidə. Hidrogenlə reaksiyaya girdi. Wolfram alındı və su alındı. Bura bir 3 yazsaq, onda burada bir 3 yazmalıyıq. Və gördüyümüz kimi, əgər bu Y idisə, bu da 3Y olmalıydı. Və gördüyümüz kimi, reaksiyaya girən hidrogenlərin arasında elə 1 molda 3 dəfə fərq olur. Yəni, misin oksidi reaksiyaya girəndə, misin 2 oksidi hidrogenlə reaksiyaya girəndə sərf olunan hidrogenin miqdarı Wolfram 6 oksidin 1 molunun reaksiyası zamanı sərf olunan hidrogendən 3 dəfə daha azdır. O zaman, indi də burada gördüyümüz elə 3 fərq varsa, deməli burada biz bunların hərəsindən elə 1 mol götürmüşük. Cavabımız da olacaq A bəndi. Növbəti sualımız, deməli, eyni mol miqdarda azot və X qazını qarışdırdıqda havadan ağır qaz qarışığı alınır. Azot N2-dir, kütləsi 28-dir. X qazı, deməli, molekul kütləsi 29-dan böyük bir ədəd olan qaz olmalıdır ki, bizim qarışığımız havadan ağır alınsın. O zaman burada da bizə bu şərti ödəyən yeganə oksigendir. Gəldik növbəti suala. Kükürt dioksid üçün. Kükürt dioksid SO2. Hansı ifadə doğrudur? Duz əmələ gətirməyən oksiddir? Xeyr. Əsasi oksidlərlə qarşılıqlı təsirdə olmur? Xeyr, olur. Qələvlərlə çox qəşəng də daxil olur. Suda həll olduqda sulfat yox, sulfit turşusu əmələ gətirər. Oksigenlə bəli, reaksiyaya daxil olub, SO3 əmələ gətirər. Cavabımız Y variantı. Növbəti sual. Hansı maddələrin dehidrogenləşməsindən butadiyen stirol kauçukunun monomerləri alınır? Butadiyen stirol kauçukunu yazaq. CH2 monomerləri. Bu bizim butadiyen bir üçümüz və stirol da vinil, benzol. Deməli, bizə etilbenzol və butan verilsə, onları dehidrogenləşdirib butadiyen stirol kauçukunun monomerlərini ala bilərik. Və cavabımız da A bəndi. C bəndində kiselol bizə o imkanı vermir. Y bəndində disikloheksandan biz ala bilmərik. Propil benzolun içində karbon sayı çoxdur. Heksan da bizə uyğun gəlmir. Burada da həmçinin parakiselol verməz bizə lazım maddələri. Qarışqa turşusu və qarışqa aldehidi üçün ümumi olmayan nədir? Bu bizim qarışqa turşumuz. Bu bizim qarışqa aldehidimiz. Karbon atomunun oksidləşmə dərəcələri təbii ki, eyni olmayacaq uşaqlar. -2, -2, -2. Karbonlar burada, bizim karbonumuz müsbət 2-dir. Çünki 4 mənfi yük varsa 4-də müsbət yük olmalıdır. Burada oksigen -2, hidrogenlər müsbət 1-dirsə, karbonlarımız 0-dır. Və ona görə də karbonun oksidləşmə dərəcəsi eyni olmayacaq. Hər iki karbon bir tərəfdən 2 qat rabitəyə birləşdiyinə görə sp2 hibrid vəziyyətindədir. Adi şəraitdə qarışqa turşusu maye, qarışqa aldehidi qaz halındadır. Mis2 hidroksidlə isə hər ikisi daxil olacaq. Əziz abituriyentlər, sınaq qruplarımıza, sürət qruplarımıza qeydiyyat davam edir. İkinci imtahana qədər MHM Tədris Mərkəzində öz nəticələrinizi daha yaxşılaşdıra bilərsiniz. Növbəti suala keçək.
33,6 litr hidrogen alınan zaman natrium OH-ın soda məhlulu ilə neçə qram daxil olar alüminium. Deməli, əgər qələvi məhlulundan hidrogen çıxardan elementlərə nəzər salsaq, burada belə bir qayda deyirdik ki, silisium, sink, alüminium və berilyum qələvi məhlulundan 1 molları öz valentlərinin yarısı qədər hidrogen çıxara bilir. Yəni, qısaca alüminium qarşısında 1,5 hidrogen, oxun üstündə də qələvini yaza bilərik. Bu zaman, əgər 27 qram götürsəydik, 1,5 vurmaq 22,4 olardı. Bu 33,6-dır. 27-dən 33,6-dırsa, 3,36-ya olacaq 2,7. Cavabımız A bəndi. Növbəti sual, 22,4 litr metan yandıqda 900 kilojoule enerji ayrılır. 2700 çox bəsit bir sualımızdır. 22,4-ə 900, x-a 2700. 3 dəfə artıbsa, bu da 3 dəfə artıq olacaq. 67,2 litr biz metan yandırmalıyıq. Azot və hidrogendən ibarət 360 mol qaz qarışığının reaksiyasından sonra yalnız 40 mol hidrogen artıq qalırsa, ilkin qarışıq neçə mol hidrogen olmuşdur? İndi nəzərə alaq ki, 360, 40 molu qaldı əlimizdə. Deməli, reaksiyaya girən qaz qarışığımız bu halda 320 moldur. Azot üstə gəlmək 3H2 alındı 2NH3. Azotu X qəbul eləsəm reaksiyaya girən miqdarın, hidrogeni 3X qəbul eləsəm, demək ki, X üstə gəlmək 3X, plusda artıq qalan burada 40, hamısı bir yerdə nə qədər imişlər? 360 imişlər. Buradan 4x bərabərdir 320-yə, x bərabərdir 80-ə, yəni bu bizim tapdığımız azotun mol miqdarıdır. 3-ü də vurduq 80-ə, 240, bu qaz qarışığında olan hidrogenlərin miqdarıdır. Sonuncu suallarımıza. Su əlavə olunandan sonra duzun məhlulda kütlə payını hesablayın. Baxın, 190 qram 10% natrium xlor var idi. Yəni 190-ın 10% natrium xlor idi. 190-ın da 10% nə qədər eləyər? 190-ın elə 10% 19 qram bizim əlimizdə natrium xlorid var idi. İndi 10 qram da məhlula su əlavə etdik. Omega faiz bərabərdir 19. Duzumuzun kütləsi dəyişməyib. Vurmaq 100, bölmək 200. 190 üstünə 10 gələndə 200. Burada eləyəcək, deməli, 9,5 faizli məhlulumuz. 86-cı sual. X elementi ola bilməz. Gördüyümüz kimi X birvalentli elementdir. Yəni, birvalentli ola bilməzləri seçirik. 3 ola bilməz, 4 ola bilməz və təbii ki, 6 ola bilməz. 3, 4, 6. Uyğunluğu müəyyən edin. Baxın, 36 karbonumuz var, hidrogen 74-dür. Yəni, 2 mislindən 2 vahid çoxdur. Alkandır, bu da alkandır, bu da alkandır və oksidləşməsindən alınan maddələr. Metanın oksidləşməsindən elə içində bir dənə də karbon olan metan turşusu alınır, yəni qarışqa turşusu. Yəni 2-yə B uyğundur. 3 asandan gedəcək. 4H butandır. Butanın oksidləşməsindən biz 2 mol sirkə turşusu ala bilərik. Deməli, bu da A bəndidir. Etan. Və gəldik C36, 74. Yenə də burada karbonları 2 yerə bölsəm, 2 mol C18,
H36, CO2, yəni C17, H35, COOH stearin turşusu alarıq. 1-ə oldu Y bəndi. Gəldik situasiya suallarımıza. 4 mol kalsium xloridin 10 mol natrium xlorid duzlarından ibarət qarışıq suda həll olunduqda asıllıq qrafiki verilib. Deməli, gördüyümüz kimi kalsium ionlarının sayı xlor ionlarının sayından 5 vahid az, 5 dəfə azdır. Kalsium xlorid duzunun dissosiasiyası 80%-dir. Yəni 4-ün hamısı yox, 80% dissosiasiya eləyib. Bu da oldu 3,2 mol kalsium xlorid deməkdir. İndi kalsium xloridi dissosiasiya eləsək, kalsium ionlarına və 2 mol da xlor ionlarına gəldik. Deməli, bizim əlimizdə əgər 3,2 mol kalsium xlorid dissosiasiya eləmişdisə, 3,2 kalsium buradan var idi, 6,4 xlor da buradan var idi. Və şərtə görə kalsium ionlarının sayı xlor ionlarının sayından 5 dəfə azdır. Yəni xlorun sayı kalsiumdan 5 dəfə çoxdur. Yəni onda mən 3,2-ni vursam 5-ə ki, bu eləyəcək 16. 16 mol bizim xlorid ionumuz olub. Bunun 6,4-ü əgər gəlibsə bizə kalsiumdan, deməli 9,6-sı da natrium xloriddən gəlib. Natrium xlorid nə qədər idi özü? 10 mol idi. Natrium və xlor. 1 molundan 1 mol xlor alınmalı idi. 9,6-dan, deməli elə 9,6-dan alınıb. Onda 9,6-nı mən ona vurub, daha doğrusu, deməli 10 molumuz 100%, 9,6x 100-ə bölsəm, bu eləyəcək 96%. Natrium xlorid deməli 96% dissosiasiya eləyib. N-in qiyməti də bu halda 3,2-dir. Gəldik növbəti məsələ. Kalium hidroksid üstə gəlmək xlor. Burada alınıb bizdə kalium xlorid, kalium xlorat və su. Reaksiyanı əmsallaşdıraq. Deməli, xlorumuz 0-dan -1-ə və -5-ə gəlib. O zaman 5 elektron bu xlor, bax buradakı xlor itirib. 1 elektronu bu alıbsa, bura bir 5 yazsam, bura 6 yazsam, bura 3 yazsam və sonda oksigenlərimizin sayını bərabərləşdirək. Reaksiyamız düzgün əmsallaşdı. Deməli, ən çox mol miqdarı olan kim oldu? Kalium xlorid, sonra su, ən az kalium xlorat. B maddəsinin flor ilə kimyəvi tənliyini yazaq. B maddəsi sudur. Su florla reaksiyaya girəndə flor suyu parçalayır. Hidrogen florid alınır və oksigen alınır. Əmsallaşdıraq. Bura 1, 2 yazaq. Oksigenlərimiz bərabərləşsin. O zaman 4. Burada 1, 2. C maddəsinin formulunu yazdıq. C maddəsi də bu halda kalium xlorat idi. Və gəldik, əziz abituriyentlər, sonuncu sualımıza. 9 qram etil aminin C2H5NH2 tam yanma məhsulları. Yandırsaq 2 mol karbon qazı alınar, 0,5 mol azot alınar və nə qədər su var, bu hidrogen var burada 9, H2O, burada bir 4,5 yazım və sonra oksigeni bərabərləşdirək. 4 oksigenimiz burada, 4,5-i də burada. Heç oksigeni ehtiyacımız yoxdur, elə belə də saxlayaq, vaxt itirməyək. Artıq miqdarda əhəng suyundan keçirdikdə
Əhəng suyu ilə reaksiyaya girən burada karbon qazıdır. Karbon qazı əhəng suyu ilə reaksiyaya girdikdə əmələ gələr kalsium karbonat və su. Qabın kütləsinin neçə qram artdığını və neçə litr qazın qabın kütləsi karbon qazının miqdarına uyğun artar və neçə litr qazın əhəng suyu ilə reaksiyaya daxil olmadığını hesablayın. Əhəng suyu ilə daxil olmayan burada azot olacaq. Deməli, ilk öncə biz C2H5NH2-nin nisbi molekul kütləsini hesablayaq. 24 üstə gəlmək, burada üzr istəyirəm, əmsal 3,5-dir. 7 hidrogenimiz var. Üstə 7, üstə 14. 38-in də üstünə 7 gələndə 45. Əgər 45 qramı reaksiyaya girsəydi, biz 2 mol alardıq. İndi 9, 5 dəfə az. Onda burada olacaq 0,4 mol karbon qazı. 0,4 mol karbon qazı əhəng suyu ilə reaksiyaya girdiyinə görə elə o qədər də qabın kütləsini artıracaq. Karbon qazının 1 molunun kütləsi 44-dür. 0,4-ü 44-ə vuranda 17,6 qram bizim qabımızın kütləsi artacaq. Əgər 9 qram reaksiyaya girmiş, 45 qramı girmiş olsaydı, 0,5 mol deməli, neçə litr deyirsə, gəlin elə birbaşa bunu litrlə yazaq. 11,2 litr əgər bizdə alınırdısa azot qazı. Bu da 5 dəfə az. 2,24. Deməli, bax bu artım, bu isə reaksiyaya girməyən, əhəng suyu ilə daxil olmayan qazın həcmi. Əziz abituriyentlər, imtahanın ilk mərhələsini başa vurduğumuz münasibəti ilə sizi təbrik edirəm. Növbəti mərhələlərdə sizə uğurlar arzulayıram. Əgər imtahan ürəyinizcə keçməyibsə, ikinci imtahana hazırlaşmaq üçün vaxtınız var və bunun üçün bizim sürət qruplarımıza müraciət edə bilərsiniz. Bir daha hər birinizə uğurlar.